Nümayişi Azercell təqdim edir. Kişinev şəhərində təşkil olunmuş FA of Moldova Cup turnirində 17 yaşadık futbolçulardan ibarət Azərbaycan yığması ikinci oyunu keçirib. Yığmamız Moldovalı həmyaşıdları ilə qarşılaşıb. Qarşılaşma 0-0 hesabı ilə başa çatıb. Futbolçularımız turnirdə növbəti oyununu mayın 19-da Bakı vaxtı ilə saat 13:00-da Bolqarıstan yığmasına qarşı keçirəcək. Ondan düşdü. Dialogue.